Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı tam təmirli həyət ev çəkib təqdim etməyə gəlmişəm. Evimiz tam təmirlidir, gördüyünüz kimi təmirdən yeni çıxıb. Evə daxil olduqda burada solda yerləşir mətbəximiz. Mətbəx də qədərincə genişdir, işıqlıdır. Kupçalı evdir. Yerləşdiyi yer məktəbə dayanacağa yaxın bir ərazidə yerləşir. Buraya evimizin yataq otağıdır. Burası hamam tuvalet, aksesuallar quraşdırılıb. Buraya evimizin ikinci otağı. Bütün otaqlarda kombi xətti çəkilib. Yeri laminatdır, divarlarına boy vurulub. Burada yerləşir evimizin qonaq otağı. Qonaq otağı da normal ölçüdədir. Çox səliqəli. Yerləşdiyi yerdə Xırdalanda yerləşir məktəbə. Dayanacağa yaxın bir ərazidə. Evimizin həyətini çəkmişsə, belə bir maşın girən həyəti var. Qazı su işığı daimidir, kupçalıdır. Starter qiymət 58 min manatdır. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış deyiniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.